Noyabrın 29-unda Beynəlxalq Muğam Mərkəzində dövlət qurumları nümayəndələrinin elm və mədəniyyət xadimlərinin iştirakı ilə Azərbaycan ailəsi 2016 8-ci film festivalının qaliblərinin mükafatlandırılması mərasimi keçirilib. Məlumat verilib ki, bu il Azərbaycan ailəsi film festivalı müsabiqəsinə 31 iştirakçı tərəfindən 38 film və 22 iştirakçı tərəfindən 82 fotoşəkil təqdim olunub. Müsabiqəyə 35 film və bütün fotoşəkillər qəbul edilib. Tədbirdə Ailə, Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsinin sədri Hicran Hüseynova çıxış edərək bildirib ki, layihənin keçirilməsindən məqsəd ilk növbədə ailə dəyərlərinin qorunması istiqamətində maarifləndirmə işinin daha da gücləndirilməsidir. Mədəniyyət və Turizm Naziri Əbülfəz Qarayev isə çıxışında ailə mövzusunda film festivalının keçirilməsi təşəbbüsünü kino sənətinə verilən dəyərli töhfə kimi qiymətləndirib və bunun gələcəyə nikbinliklə baxmağa əsas verdiyini bildirib. BMT-nin Əhali Fondunun Azərbaycan nümayəndəliyinin baş müşaviri Fərid Babayev bundan sonra da Ailə, Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsi ilə əməkdaş başlığı davam etdirəcəklərini deyib. İctimai Televiziya və Radio Yayımları Şirkətinin baş direktoru Cəmil Quliyev çıxış edərək, cəmiyyətdə ailə institutunun və mənəvi dəyərlərin qorunmasında, eləcə də milli kino sənətimizin təbliği və inkişafında festivalın əhəmiyyətini qeyd edib. Tədbirdə tanınmış müğənnilərin ifasında mahnılar səsləndirilib. Sonda müxtəlif nominasiyalar üzrə festivalın və həyatdan şəklə foto müsabiqəsinin qaliblərinə diplom və qiymətli hədiyyələr təqdim olunub. Lamiyə Mustafayeva, Şakir Qurbanov, Nail Babayev, Azərtac.